Sentyabrın 24-də 300 Araqvelinin anım günü qeyd olundu. Arxeoloji qazıntılar nəticəsində 12-ci ildə 300 Araqveli bağında Qırda nis döyüşündə həlak olan döyüşçülərin qəbrləri kəşf olundu. 18-ci ilin iyun ayında isə Ümumgürcüstanın patriarxı 2-ci İliyə 300 Araqvelini müqəddəs olaraq elan etdi. 2010-cu ildən Qırda nis oba bayramı qeyd olunur. Bu gün 24 sentyabrda həmin gün münasibəti ilə tədbir baş tutdu. Grdaniso bayramı münasibəti ilə bütün Gürcüstanı təbrik edirəm. Bu milli bayramdır. Bu yalnız 300 Araqvelin deyil, həmin döyüşdə Erekle ilə yanaşı həlak olan 5000 nəfərin qəhrəmanlığının etiraf günüdür. Ancaq 300 Araqvellər xüsusi seçilirdilər. Grdani isə bizim böyük ağrımız, eyni zamanda ümidimiz və gələcəyimizdir. Robert. Biz dağ oğulları həmin döyüşün həmin günün milyon dəfə təkrarlanması üçün gəlmüşük. Bu gün həmin qəhrəmanların xatirəsi anılır. Biz gənclərə göstərmək istəyirik ki, keçmişdə necə idik və bizim övladlarımız necə böyüməlidirlər. Qırtdanisi sobanın çərçivəsində rəsimlərin sərgisi və incisənət məktəbinin şagirdlərinin ifasında konsertdə baş tutdu. Milli bayramda Marineol-dan xüsusi olaraq dəvət olunmuş xudu borçalı davamçılar da iştirak edirdilər. Tədbirdə onlara xüsusi çıxış üçün də vaxt ayrıldı. Eyni zamanda tarixçilər Qırtdanisi döyüşündə xudu borçalının rolundan da söhbət açdılar. Andres Həmin gün Asaylı Gürcü ordusu çalışırdı ki, öz paytaxtını qorusun. Bu döyüşdə məğlub olduq, amma bəzi məğlubiyyətlər qələbəyə bərabərdir. Xüsusi olaraq qeyd etmək istədiyim bir fakt var. Bunu tarixçilər bilir, ancaq əhaliyə elə də məlum deyil. Döyüşdə Gürcü şahının sadiq tərəfdarları bu gün Azərbaycanlılar adlandırdığımız Borçalılar tayfasının üzvləri idilər. Gürcü şahına xüsusi sadiqlik göstərirdilər. Gürcü ordusu demək olar ki, məğlub olmuşdu. Çox az döyüşçüsü qaldığı zaman şahı Qrcani səhrəsindən qaçırmağa qərar verdilər. Şahı Araqvel dərəsinə aparıblar. Həmin zaman 200 nəfər Borçalı döyüşçüləri şahın müdafiəsində dururdu. Onların sayəsində Gürcü şahı sağ qaldı. Borçalılar və Gürcülər həmin döyüşdə öz vətənlərini müdafiə etdilər. Bu gün mən çox sevinirəm ki, bu tədbirə həmin xudu borcalı nəslinin davamçıları gəliblər. Bizimlə birgə bu günü qeyd edirlər saərtom tərs əbruzo Həmin mübarizədə düşmənlə bütün Gürcüstanda yaşayan qeyri-gürcülər də döyüşürdülər. Xüsusi olaraq isə bu döyüşdə öz qəhrəmanlıqlarını Borcalı sakinləri göstərmişdilər. Onlar şahid millətin nümayəndələridirlər. İndi onlar Azərbaycanlılar adlanırlar. Ərəklərin ən yaxın sirdaşları iddilər. Xüsusi olaraq Xudu Borcalı bu döyüşdə hər bir gürcünün göstərdiyi qəhrəmanlıqdan daha çoxunu göstərib. Bu bizim qardaşlığımızın və dostluğumuzun bayramıdır. Hər qızıl səbə bayramında onlar iştirak edirlər və öz sözlərini deyirlər.

bu portaçı kimi şəxsiyyətləri həmişə uca tutaraq həmişə onu qeyd etmək istəyirik ki, biz Gürcüstanın tam hüquqlu vətəndaşıyıq və tarix boyu Gürcüstan ərazi bütövlüyü uğrunda bundan sonra da canımızı fəda etməyə hazırıq. Qurtani Sopa bayramında dini nümayəndələr, ictimai xadimlər, vətəndaşlar və müxtəlif fəaliyyət təhsil məsələlərinin tələbələri də iştirak edirdilər. Prezident və rəhbərlər Bu gün biz 300 Araqvelinin və həmin döyüşdə həlak olanların xatirəsini yad edirik. 1795-ci ilin 11 sentyabrında onlar Ağaməhəmməd xanın əmri ilə Gürcüstanın paytaxtını ələ keçirmək istəyən orduya qarşı vuruşublar. Məs bu dərədə 219 il bundan əvvəl onlar həlak olublar. Onlar qəhrəmanlığın əsrl nümunəsidirler. Hamını bu gün münasibəti ilə təbrik edirəm.